Bizim bu gözəl anında bir gözəl təbrikimiz var. Onu çatdıracağıq. Ondan sonra yenə gözəl oynar, musiqilər gələcək. Doğmalar əzizlər rəqs edəcək. Bu günləri Elnur bəyimizin toyu ilə yanaşı bizim Fəqan qardaşımızın balası Fərhad balanın ad günüdür. Bir rədinə çalıb alqışlayırıq Fərhad balanı. Təbrik edirik. Layiqli bir övlad olsun. Atasına, anasına, bütün doğmalarına, əzizlərinə layiqli bir övlad olsun. Allah bəyimizi gəlinimizə xoşbəxt eləsin. Cəmi balaları Fərhad balamız da onun içində olmaq şərti ilə öz adımızdan Fəqan qardaşım, Van Vurtuna yerləşən musiqiçilər adından, Şəhlə xanımın adından. Zahar qardaşım sağ olsun. Hər toyda bir dənə ad günü tapır. Təbrik edirik. Bütün doğmaların əzizlərin adından təbrik edirik balanızı. Allah təbrik edirik. Belə gözəl balalardan yetişdirsin. İnşallah layiqli bir övlad olsun və Şəhlə xanımla birlikdə bir ad günü mübarək mahnısı oxuyacağıq. Fərhad balamızı sevən doğmalar əzizlər. Buyuracaq, rəqs edəcək. Ondan qabaq atasından xalatımı alacağım, ondan sonra oxuyacağım. Yox, qardaş. Ha, biz ad günü ona hədiyə verəcək. Al adamı, ne biz qardaşına? Yox, verməsin, oxumayacaq. Özüm bilirsən ki, elə oldu, hə? Yox, xalatımı alırsan bizə deyək. Özüm bilirsən, biz al adamı yox da, biz ancaq bir-birimizdən dolanırıq. Sizdən qalanmayan başlamayın. Allah var eləsin. Toyun görəsən inşallah. Alar elə qadasını. Tütüyə deyə sənin pulu. Sən elə tütüyə hər toy alırsan, olur mu? Təşəkkür edirəm, bağlasınız. Sana tez-tez belə ad günlər tam qadasını. Təbrik söyləyir sənə ürəkdə umur. Heç seçilməyirsə, Allah mənə edən olur. Heç seçilməyirsə, Allah mənə edən olur. Ad günün şan günü, mübarək olsun. Yaşar biz de, hayran da hayran da hayran.
dersen. Nasıl bir güzel manzara. Ha bu der. Ha. Yalı yalı, şarkı getirin ağlayın. Nasıl? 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 Nas